Son günlər Azərbaycanda əllik dərəcələrinin müəyyən olması, saxta əlliyin ləğv edilməsi ilə bağlı məsələlər geniş müzakirə edilir. Bu problem cəmiyyətdə ciddi ajotaj yaradıb. Bununla bağlı araşdırma aparılıb və həqiqi xəstələrin əllik dərəcəsi ala bilməməsi, komissiya vaxtı çatan şəxslərin komissiyadan keçməməsinin səbəbləri ilə bağlı maraqlı məlumatlar əldə edilib. Məlum olub ki, komissiya vaxtı keçmiş əllərin təkrar əllik dərəcəsi ala bilməməsi və ya həqiqi əli olan şəxslərin pensiyadan uzaqlaşdırılmasının səbəbi heç də təkcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bağlı məsələ deyil. Aydınlıq üçün bildirək ki, əllik dərəcəsinin müəyyən edilməsi və ya əllik müddətinin artırılması xəstənin qeydiyyatda olduğu poliklinika və ya xəstəxanada həkim məsləhət komissiyasının rəyi əsasında təyin olunur. Prosedur belədir ki, komissiyanın rəyi alındıqdan sonra o, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspert Komissiyasının reyestrinə daxil edilir. Bundan sonra ekspert komissiyası həmin rəylə tanış olur, buradakı informasiyalar əsasında qərarlar verilir. Çox vaxt isə bu baş vermir və analiz edildikdə məlum olur ki, əllik dərəcələri ilə bağlı yaranmış narazılığın çoxu bu prosesin düzgün ardıcılıqla həyata keçirilməməsinə görə baş verir. Yəni, məsələ həmin şəxsin qeydiyyatda olduğu xəstəxana və poliklinikalarda lazımi sənədin, yəni forma 88-in vaxtında nazirliyə ötürülməməsi, yaxud da xəstənin informasiyalarının düzgün yerləşdirilməməsi ilə bağlıdır. Bəzən həkim və ya ehtiyat etdiyindən, ya işlədiyi xəstəxanadan çox müraciət edilməsini istəmədiyindən, ya da hansısa bir marağının qarşılanmadığına görə əllik dərəcəsi vermək üçün əsas sayılan vacib informasiyaları, şikəstliyin hansı dərəcədə olmasını tam yazmır, məlumatları göndərmir. Ona görə də nazirlikdə həmin şəxsin əllik dərəcəsi düzgün müəyyənləşmir. Vətəndaşlar dəqiq bilməlidirlər ki, nazirlikdə müvafiq komissiya yalnız poliklinikalardan göndərilmiş forma 88-dəki informasiyalar əsasında əlliyi müəyyən edirlər. Əgər orada xəstə haqqında dolğun, düzgün məlumat yerləşdirilmişsə, təbii ki, həmin şəxsin əllik dərəcəsi düzgün müəyyənləşdirilmir. Digər vacib məsələ isə vətəndaşa düzgün məlumatın verilməməsi ilə bağlıdır. Çox vaxt xəstələrə forma 88-in doldurulub nazirliyə göndərilməsi barədə yalandan məlumat verilir. Bakupos.az Adurtdan qaçqın düşmüş, hazırda Füzuli rayonunda məskunlaşan Mətin Süleymanovla bağlı şikayəti araşdırarkən bu faktları ortaya çıxarıb. Mətin Süleymanovun şikayətində bildirilir ki, o anadan gəlmə şikəstdir, birinci dərəcəli əlildir. 18 yaşı tam olmasına baxmayaraq, aylardır onun forma 88-i nazirliyə təqdim olunsa da, pensiyası kəsilib, 50 dərəcəsi müəyyən olunmayıb. Məsələ ilə bağlı nazirliyə göndərdiyimiz sorğu nəticəsində müəyyən olunub ki, həmin şəxslə bağlı forma 88 ümumiyyətlə nazirliyə daxil olmayıb. Mətin Süleymanovun valideynləri təkrar Füzuli rayon mərkəzi xəstəxanasına müraciət etdikdə, doğrudan da həmin xəstəxanaya rəhbərliyinin, həkim məsləhət komissiyasının rəyini tibbi sosial ekspert komissiyasının reyestrinə daxil etmədiyi üzrə çıxıb. 50 dərəcəsi ilə bağlı vacib tövsiyələr. 50 dərəcəsi ilə bağlı narahatlıq keçirən adamlara tövsiyə olunur ki, ilk növbədə həkim məsləhət komissiyasının rəyi ilə dəqiq danış olsunlar, yəni onların xəstəlikləri ilə bağlı informasiyanın həmin rəydə tam dolğun ifadə olunduğundan əmin olsunlar. Digər tövsiyə odur ki, verilən həmin rəy onların xəstəliyi ilə bağlı tərtib olunan forma 88 tibbi sosial ekspert komissiyasının reyestr xidmətinə daxil edilib edilməməsini dəqiqləşdirsinlər. Bundan əmin olduqdan sonra artıq onların əllik dərəcəsi ilə bağlı nazirliyin müvafiq şöbəsinin hansı qərar verməsi ilə maraqlana bilərlər. Qeyd edək ki, nazir Sahil Babayevin mətbuata verdiyi son müsahibəsində Azərbaycanda son illərdə 7000-dən çox saxta əllik qaynaqlarının aşkarlanaraq ləğv edildiyi, müddəti bitən və reabilitasiya olunan əlliyi olan şəxslərin pensiya işlərinin sayında isə 16000 azalmanın olduğu bildirilmişdi. Araşdırmalar əsasında ləğv edilmiş əlliyə görə pensiya işlərinin böyük hissəsi məhz aylıq 1000 manatdan yuxarı olan pensiya işləridir. Müavinətlərin təyin olunması şərtləri. Əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 14.4-cü maddəsində göstərilən hallar nəzərə alınmaqla müavinətlər aşağıdakı hallarda təyin edilir. Dövlət qulluqçularına ömürlük müavinət. Dövlət qulluğu haqqında Azərbaycan Respublikası Qanununa əsasən inzibati və ya yardımcı vəzifələri tutan dövlət qulluqçuları pensiya yaşına çatmasına və ya əlliyinə görə könüllü işdən çıxdıqda və dövlət qulluğu vəzifəsində minimum qulluq stajına, yəni 15 il qulluq stajına və əmək pensiyası almaq hüququna malik olmadıqda. Yaşa görə müavinət, əmək qabiliyyəti olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda və işləmədikdə, 50-yə görə müavinət, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurumun qərarı əsasında 50-yi müəyyən edilmiş şəxsin əmək pensiyası hüququ olmadıqda, ailə başçısını itirməyə görə müavinət, əmək qabiliyyətli olmayan şəxsin əmək pensiyası hüququ olmadıqda, yaşından və əmək qabiliyyətindən asılı olmayaraq valideynlərdən, qardaş, bacı, baba və nənələrdən biri vəfat etmiş şəxsin 8 yaşına da uşaqlarına baxdıqda və işləmədikdə, müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş
Bəzi kateqoriya şəxslərə kommunal nəqliyyat və digər xidmətlərə görə müavinət, onu almaq hüququ müəyyən edilmiş şəxslərin əmək pensiyası hüququ olmadıqda, 3 yaşına dək uşağa qulluğa görə müavinət, 3 yaşına dək uşağa qulluq göstərən müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən şəxs qismən ödənişli sosial məzuniyyətdə olduqda, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarına müavinət şəxs müddətli həqiqi hərbi xidmətdə olduqda, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına, himayəçilərinə müavinət müvafiq icra hakimiyyəti orqanı tərəfindən qəyyum, himayəçi təyin edilmiş şəxslərin ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununa əsasən sosial yardım alma hüququ olduqda və barəsində qəyyumluq təyin edilmiş uşaqlar tam dövlət təminatında olmadıqda təyin edilir. Kapital Bank yeni bir bank cashback debet kartlarını artıq müştərilərə pulsuz olaraq təklif edir. Belə ki, istər Kapital Bankın istənilən filialından, istərsə də onlayn şəkildə sifariş olunmuş kartlar müştərilərə pulsuz olaraq təqdim edilir. Həmin kartların tarifləri isə aşağıdakı qaydadadır. Kapital Bankın ATM-lərindən, eləcə də post terminallarında, rezident bankların, yəni ölkə daxili bankların ATM-lərində, yəni bankomatlarında nağdlaşdırma və bir bankda nağdlaşdırma pulsuz, bankomat vasitəsilə rezident bankların kartlarına köçürmələr 5000 AZN ekvivalentinə qədər pulsuz, limitdən yuxarı olan zaman komissiya 0,5% minimum 1 manat, yəni 5000 manatdan yuxarı nağdlaşdırma etdikdə 0,5% minimum 1 manat komissiya tutulur. Cashback faizi minimum 1,5%, yəni kart vasitəsilə alış-veriş etdikdə minimum 1,5%, maksimum 30% cashback qazandırır. Aşağıdakı göstərilən növ ödənişlərə yalnız bir bankla aparılan əməliyyatlardan cashback hesablanır. 0,5% mobil, kommunal, internet, TV, stansiyonlar, 0,1% transfer, kredit, dövlət, sığorta, DYP, təhsil, xeyriyyə, sosial şəbəkə, parking, oyun, bank, elektron pul kisəsi, kredit, maliyyə institutları ödənişləri üzrə aylıq maksimal 5 manat, kart-to-kart üzrə aylıq maksimal 5 manat, ƏDV 2 qat, yəni bu kart vasitəsilə edilən ödənişlərə görə qaytarılan ƏDV-ni 2 qat qaytarır. Hesab qalığına faiz hesablanması, illik 6% ilə. Minimal 500 manat ekvivalentinə bərabər və yuxarı qalıq olduqda faiz hesablanacaq. Manat üzrə depozit faizi 6%, aylıq maksimal 10 manat olmaqla, dollarda depozit 0,1%, aylıq maksimal 10 manat ekvivalentində, evroda depozit faizi 0,1%, aylıq maksimal 10 manat ekvivalentində. Hesablanmış depozit faizi hər ayın sonu cashback hesabından köçürülür. Cashback üzrə aylıq qazanılacaq maksimal məbləğ 500 manat, şəxsi vəsaitin qalığına hesablanmış maksimal məbləğ bu limitə şamil edilmir.